Hörmətli tamaşaçılar, Zaqatalanın Faldarlı kəndinin sakinində qarayara aşkarlanıb. Bugün kəndin 3 sakini qarayara diaqnozu şübhəsi ilə Bakı Şəhəri Klinika Tibbi Mərkəzinə gətirilib. Səhiyyə Nazirliyi və təbibin birgə məlumatında bildirilir ki, xəstələrdən birində qarayara diaqnozu təsdiqlənib, tibbi protokola uyğun olaraq müalicəsi davam etdirilir. Digər iki şəxsdən isə nümunələr götürülüb və onlar xüsusi təhlükəli infeksiyalara nəzarət mərkəzinə göndərilib. Artıq əlaqədar qurumların əməkdaşları tərəfindən Faldarlı kəndində müvafiq tədbirlər görülüb və xəstəliyin ocağı lokallaşdırılıb. Məlumat üçün deyək ki, qarayara xəstəliyi insandan insana ötürülmür.